Devam edirik. Milli Qurtuluş Günü münasibətiyle Həmək ve Halin Sosial Müdafiəsi Naziri Bakının Höfsan, Ramanay, Kürdəxanı qəsəbələrində Abşeron, Göy, Salyan ve Aksu rayonlarında şehid ailələrinə ve müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 100 mənzil ve fərdi ev təqdim edilib. Tam təmirli, mətbəx mebeli ilə təchiz olunan 2, 3 ve 4 otaqlı mənzillər kateqoriyaya uyğun bölünüb. Mənzillərin 30-u Göygöldə təqdim olunub. Göygöl rayonunun Yenizot kəndindənəm. Göygöl rayonunda bildiyiniz kimi bu gördüğünüz karşısında binadan 2 otaqlı evlə təmin olmuşam. Yaxşı təmin elədilər mənzillərindən, çox sağ olsunlar. Neçə otaqlı ev verildi? 2. Evlatlarınız? 2 dənədir, bir qız, bir oğlan. Xeyirli uğurlu olsun eviniz. Sağ olun, Allah razı olsun. Təhkə post müharibə dövründə 4860, cari ildə 360, ümumilikdə isə ötən dövr ərzində 13660 mənzil və fərdi ev şəhid əllərinə və müharibə əllərinə təqdim edilib. Digər vacib istiqamət müharibə əllərinin avtomobil təminatı proqramıdır. Bu proqramı da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi uğurla icra edir. Təhkə post müharibə dövründə 324 avtomobil, ötən dövr ərzində isə 7500-dən artıq avtomobil müharibə əllərinə və onlara bərabər tutulan şəxslərə təqdim edilibdir.